Əhl-i sünnə vəl cəmaanın dəvətində mənhəcinin əsaslarından ikincisi, dəvət edərkən kitab və sünnəyə sarılmaq. Yəni, dəvətçi bir insan dəvət edərkən, bir insana şəriəti anlatarkən kitab və sünnəyə sarılması, və yaxud da kitab və sünnəyə sarılmış olması lazımdır. Cahil olmaması lazımdır. Və kitab və sünnəni bilmədikcə bir insan gördüyü islahdan çox ifsad törədər. Ona görə dəvətçi insan ilk öncə özü bilməlidir. Özünün bilməsi şərtdir nəyə dəvət edirsə. Özün bilmədiyin bir şeyə dəvət etmək olmaz. Tək ondan xəbərin olmaq kifayət deyil. Onu kitab və sünnə ilə bilməlisən. Və o haqda sələfin anlayışı nədir deyə bilməlisən ki, hətta bu məsələyə addım atasan. Onu da deyim ki, yeri gəlmişkən qardaşlar, bugün nəyə görə məsələ ixtilaflar çoxalıb? Nəyə görə məsələ, hər hansı bir məsələ ortaya çıxanda, kiçik bir məsələ olur əslində şəriət baxımından, o məsələ şişirdilib dağlar qədər edilir. Çünki kitab və sünnə ilə yanaşmır əksər insanlar. Sadəcə eşidir internetdə, hansısa bir səhifədə, hansısa bir məqalədə oxuyur və yaxud da bazarda kimdənsə eşidir və başlayır nə eləməyə? Oturub elə bunu danışmağa. Filan belə dedi, filan belə dedi. Və yaxud da bu məsələdə ixtilaf var kəlməsini öyrənir. Harda bu məsələdən bir tərəfi danışan olsa, qalxır deyir ixtilaf var. Başqa şey bilmir. Deməli, sən ixtilaf varsa, o ixtilafın kitab və sünnədə əslini də bilməyin lazımdır. Və o ixtilafı danışan alimlərin şərhini də bilməyin lazımdır ki, hətta sən o kəlməni deyə biləsən ki, ixtilaf var. Ona görə Əli radiyallahu anhu deyir ki, Əli ilmu kən noqta fəkəsərəhul cühələ. İlm nöqtə qədərdir. Onu cahillər çoxaltdılar. Ona görə əziz qardaşlarım, dəvətə girişən bir insan, sələfi dəvətinə aparan bir insan dəvətini kitab və sünnə üzrə qurmalıdır. Kitab və sünnə, kitab və sünnədən möhkəm yapışıb, kitab və sünnəyə sarılmalıdır və sonra dəvətə qədəm qoymalıdır. Və bu baxımdan kitab və sünnəyə sarılmağın ən böyük dəlillərindən qardaşlar, Allah təala Qur'an-ı Kerimdə buyurur, وَمَا آتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا Sizə Rasulullah s.a.v. nəyi gətiribsə, onu götürün, nədən çəkindiribsə, ondan çəkinin. Yəni, biz dəvətimiz zaman iki şeydən birini eləyirik, üçüncüsü yoxdur. Ya hər hansı bir şəriətdə olan bir şeyi insanlara anlatırıq, ya da qadağan olunan bir şeydən çəkindiririk. Deməli, iki şeydən biridir, üçüncüsü yoxdur bunun. Ona görə də dinimiz, deməli, Allahın və Rasulun gətirdiyidir, əmr etdiyidir və onlardan çəkinməkdir. Bir, deməli, ona görə də biz dəvətdə bunu bilməliyik ki, hətta dəvət elə bilək. Yəni, Allahın gətirdiyi, Allahın əmr etdiyi, Peyğəmbərin əmr etdiyi nədir? Bunu öncədən bilməliyik ki, buna çağıraq insanları. Və yaxud da şəriətdə, kitab və sünnədə qadağan olunan şeyləri bilməliyik ki, hətta biz onu, ondan insanları çəkindirə bilək. Və həmçin hədis var, İmam Müslimdə gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Fə innə xeyrəl hədisi kitabullah." Həqiqətən sözlərin ən xeyirlisi Allahın kitabıdır. Başqa bir rivayətdə Allahın kəlamıdır. "Və xeyrəl hədiyi hədi Muhammedin sallallahu əleyhi və səlləm." Və yolların ən doğrusu, ən xeyirlisi Muhammed sallallahu əleyhi və səlləmin yoludur. "Və şerrəl umuri muhtəsatuha." Və işlərin ən pisi, yəni dində olan, əmr olunan şeylərin, dəvət olunan şeylərin ən pisi, dində olmayan bir şeyləri dinə nisbət eləməkdir. Və bunların hamısı bidət sayılır. Hədisin axırında gəlir ki, "O kullu bidətin dalələ" və bütün bidət də dinə gətirən yerlik də zəlalətdir. Burdan nə başa düşürük, qardaşlar? Burdan onu başa düşürük ki, Allahın kitabı ən xeyirli sözdür. Rasulullahın yolu ən doğru yoldur. Və ən pis olan nədir? Allahın kitabında olmayan və Rasulullah sallallahu əleyhi və səlləm sünnəsində olmayan bir şeyi dinə nisbət eləməkdir. Bundan xəbərimiz olmalıdır ki, hətta kitab və sünnədən xəbərimiz olmalıdır ki, hətta onlarda olmayan bir şeyi biz dinə nisbət eləməyik. Bu bizə istəsək də, istəməsək də onu göstərir ki, elm öyrənməmiz lazımdır. Həm əməldən öncə, həm etiqaddan öncə, həm də dəvətdən öncə, necə ki, İmam Buxar rəhməhullah səhih kitabının başlanacağını belə gətirir ki, əməldən də, sözdən də qabaq elm lazımdır.
Və bu əsas qardaşlar çox önəmlidir. Dəvət kitab-ı sünnəyə dəvət etdiyimizdə, yəni əhli sünnə vəl cəma nədən seçilir? Dəvətdə çalışır ki, hər danışdığı şey kitab-ı sünnə əsasına qursun. Başqa şeylər əsasına deyil. Məsələ, təcrübəsindən danışsın və yaxud da gətirdiyi, dəvət etdiyi şeylərin əhkamlarını gördüyü yuxulardan çıxartsın və yaxud da hər hansı bir filosofun və yaxud da hər hansı bir şəxsin xalis rəyindən götürsün. Əhl-i sünnə belə deyil. Əhl-i sünnə vəl cəma'a bir şey demək istədikdə baxır nəyə? Bu şeyə dəlil varmı kitabdan? Görür ki, kitabdan dəlil yoxdur, baxır sünnəyə. Və yaxud da görür kitabda dəlil var, yenə baxır sünnəyə. Əgər kitab-ı sünnədə dəlil yoxdursa, açıq-aşkar icmaya baxır. Əgər icmada tapmasa, müctəhid alimlərin gördükləri rəylərə baxır, yəni etdikləri qiyasa baxır. Təbii ki, qiyas da hər hansı bir dəlilə nisbətən isnadan olur. Yəni qiyas deyildikdə heç bir dəlil olmadan qiyas etmək də mümkün deyil. Hər hansı bir dəlilə sökənərək alimlər bəzi məsələləri müqayisə edirlər. Deməli, mənhəcdə, əhlüsünnə mənhəcində bu önəmlidir. Hər hansı bir rəy, ortaya bir məsələ çıxdıqda və yaxud da danışmaq istədikdə, əmr etmək istədikdə, çəkindirmək istədikdə, elə oturub öz havasından, istədiyindən, gördüyü yuxulardan onun bunun sözlərini nəql eləmir. Deməli, ilk öncə çalışır ki, dəvət elədiyi şeyi kitaba sünnə ilə başa salsın, icma, ümmətin icması ilə başa salsın və bunlar olmayandan sonrasına alimlərin qiyaslarına və rəylərinə baxır. Üçüncü qayda və yaxud da ikinci qaydadır, qardaşlar, bu da önəmli bir məsələ var, çünki üçdən keçmək istəmirəm. Bunu bir qayda kimi də gətirmək olar, bunu ikinci qaydanın altında da gətirmək olar. Yəni, dəvət əsnasında bir insan ixlaslı olması. Çünki kitab-ı sünnəyə sarılmağın özü insanın ixlaslı olmasına vadar eləyir. İnsanın ixlaslı olmasını gərəkdirir. Çünki bir insan ixlaslı olmasa əslində kitab-ı sünnəyə əhəmiyyət verməz o qədər. Deməli, dəvətdə ixlas çox önəm daşıyır, qardaşlar. Bir insanın sözü onun ixlasına görə götürülür. Məsələn, bəzi adamlar var, danışır, doğru danışır, həqiqəti danışır, haqqı danışır. Amma sənin qəlbində yer tutmur. Sən götürə bilmirsən. Və yaxud da bir adam yox. Ümumiyyətlə, fayda vermir onun danışdığı ümmətə. Və yaxud da insanlar o ağzına çanda heç onun sözünə qulaq asmaq istəmir. Bu, adətən, İxlasda olan danışan adamın ixlasında olan xələldən irəli gəlir. Burada bir məsələ toxunmaq istəyirəm ki, hətta yanılış və səhv başa düşülməsin. Yəni, bir adam bir adamın danışığından təsirlənmirsə, onu ittiham eləməsi doğru deyil ki, bax, o ixlasla danışmır, mən ona görə təsirlənmirəm. Bu, fərdi şəkildə bunu belə yozmaq düzgün deyil. Umumən, əhl-i sünnə belə deyil ki, bir insanın dəvətində bərəkət qalmayıbsa, dəvətində bərəkət yoxdursa, yəni o insanın ixlasdan uzaq olmasının əlamətidir. Umumən bu belə götürülür. Ona görə sələflərdən bəziləri deyir ki, insanın sözü ixlasına görə götürülür. Çünki ixlasla çıxan hər bir kəlmənin saf olan qəlbdə yeri var. Ona görə qardaşlar, biz dəvətimizdə ancaq Allahın rızasını ummalıyıq. Ancaq Allahın rızasını istəməliyik. Ancaq Allahın dərgahında məqamımız uca olsun deyə bu dəvəti biz etməyə çalışmalıyıq. Amma şəxsi mənfəətlərə görə və yaxud da dünyanı qazanmaqdan ötürü və yaxud da şöhrət bərəstiyə görə, imamlığa görə, tanınmağa görə bu şeylər əsasında əgər dəvətçinin dəvəti bunun əsasında olarsa, bu insanın dəvətinin bir addım ömrü olar, qardaşlar. Bir neçə ildən sonra darmadağın olar bunun dəvəti. Bu insanların içində, yəni insanların gözünün qabağında onun heybətini Allah Taala itirər. Onun bərəkəti olmaz. Ətrafındakı insanlar ancaq dünya pərəst insanlar olar. Ona görə dəvətdə bəzi insanlar var ki, dəvət eləyir, amma dəvə əslində özünə dəvət eləyir. Yəni, ətrafındakı insanların sayını çoxalmasını istəyir. İnsanlar arasında tanınmağa çalışır. İmamlıq üçün can atır. Və yaxud da bəzən ola bilsin ki, bəziləri müəyyən dövlətlərdə dəvət edirlər, amma əsas məqsədləri ancaq dövləti razı salan şeyləri danışmaqdır ki,
müəyyən bir vəzifəyə və yaxud da müəyyən bir məqama gəlsin, çatsın bu adam. Bu adam. Ona görə insanlar dəvətlərində etsələr də ixlas olmayandan sonra doğru mənhəcdən qırağa çıxırlar. Hətta kitab-ı sünnəyə bəzən desələr kitab-ı sünnə ilə deyirəm, ixlas doğru olmadığına görə dəvətləri başarılı olmur. Və gətirdiyi xeyirdən çox ancaq zarar gətirirlər. Və bunun bədəlini də qardaşlar, siravi müsəlmanlar ödəyir. Ona görə ixlas hər şeyin başıdır. Dəvətdə də, əməldə də, etiqadda da, hər şeydə. İxlas doğru olduysa dəvətin başında, inşallah bir insanın kitab-ı sünnəyə sarılması doğru olduysa, inşallah o insanın dəvətində də ixlas olur və bərəkət olur. Yəni, adamın çox olması bir adamın ətrafında bu nəzərdə tutulmur. Çünki peyğəmbərlər olub ki, dəvətə gələn Rasulullah s.a.v. deyir ki, yanında bir adam olub. Bir adam İslam'a girib sadəcə. Hətta peyğəmbərlər olub ki, heç bir adam olsa belə onun yanında olmayıb. Təpə-tək dünyaya gəlib dəvət eləyib, heç kəs ona inanmadan dünyanda tərk eləyib gedib. Ona görə dəvətdə bərəkət bir insanın ətrafındakı adamların çoxluğu ilə götürülmür. Dəvətdə bərəkət, əziz qardaşlarım, o insanın danışdığı şeylərdə, hətta zamanında bəlkə də üzə çıxmaya danışdığı şeylərdən bəhrələnməkdir başqaları. Şeyxülislam İbn Teymiyyə rahimehullahın əsərlərini biz bugün görürük. Daima görürsən ki, Şeyxülislam İbn Teymiyyə o qədər dillərdə bu insan danışılır ki, o qədər bu insanın kitabları oxunur ki, insan bunun həyatına baxdıqca elə hiss eləyir ki, sanki eyni dövrdə yaşayır onunla. Halbuki Şeyxülislam İbn Teymiyyə 7-ci əsrin hicri tarixindən, 7-ci əsrin alimlərindəndir. Yəni, haradasa 700 il bundan qabaq yaşamış bir alimdir. İbn Teymiyyə həyatdaykən onun qədri qiyməti bilinmirdi, qardaşlar. İbn Teymiyyə kimdir deyə, çox şəhərlərdə, kəndlərdə onu tanıyan yox idi. Amma nə zaman tanındı İbn Teymiyyə? Vəfat etdikdən sonra, öldükdən sonra, dünyadan köçdükdən sonra. Çünki onun ixlas üzrə yazdığı bu kitablar, bəhrəsini bugünkü gündə göstərir. Ona görə mən o qardaşlara təsəlli vermək istəyirəm ki, tələsməyin. Siz deməyin ki, mən dəvət eləyirəm, bizdən götürmürlər. Dəvət eləyirəm, ətrafımda adam yoxdur. Dəvət eləyirəm, mənə qulaq asan yoxdur. Bu şeylərlə özünüzü qınamayın. Çünki bizim üzərimizə düşən ancaq dəvətdir. Və ola bilsin ki, sabah bir sürü gün ölüb getdikdən sonra Allah Taala bunu başqa cür bəhrələndirir. Ona görə bizim üzərimizə düşən ancaq doğru şəkildə dəvət eləməkdir. Nəticə və səmərəsi onun Allaha aiddir. Leysə aleykə hudəhum vələkinnə Allah yəhdi mən yəşə. Sən onları hidayət eləyən deyilsən. Allah da istədiyini hidayət eləyən. Və mə aleykə illəl bələğ. Və sənin üzərinə düşən ancaq insanlara çatdırmaqdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.